Seçkilərin monitorinqi və demokratiyanın tədrisi mərkəzinin rəhbəri Anar Məmmədli aprelin 29-da bir qrup mülki geyimli şəxs tərəfindən saxlanılıb. Anar Məmmədlinin Abzas Media işi çərçivəsində saxlandığı bildirilir. Daxili İşlər Nazirliyinin mətbuat xidmətinin əməkdaşı İbrahim Əmiraslanlı Amerikan səsinə Məmmədlinin polis tərəfindən saxlandığını təsdiq edib. Anar Məmmədli saxlanılıb, hazırda barəsində araşdırma aparılır deyə o qeyd edib. Bu arada Anar Məmmədlinin yaxınlarından biri Amerikan səsinə deyib ki, o uşağını uşaq bağçasından götürməyə gedərkən Bakının Nərimanov rayonu ərazisində Teymur Əliyev küçəsində saxlanılıb. Vəkil Elçin Sadıqov Amerikan səsinə bildirib ki, Anar Məmmədlinin evində axtarış aparılıb. Gəldim, yaxınlaşdım vəsiqəmi və orderimi təqdim elədim. Bildirdilər ki, məruzə eləyəndən sonra deyəcəklər. Bir nəfər gəldi mənim vəsiqəmi və orderimin şəklini çəkdi, kiməsə göndərdi. Və bir müddətdən sonra mənə zəng elədilər, dedilər ki, bu Abzas Medianın işinlə bağlı olduğuna görə buraxa bilmirik. Halbuki bu da tamamilə qanunsuzdur. Yəni, bir cinayət içində bir vəkil istənilən qədər şəxsin vəkili ola bilər. Bugün həmçinin Anar Məmmədlinin atasının evində axtarış aparılıb. Anar Məmmədlinin bacısı Şəfa Məmmədli Amerikan səsinə deyib ki, qardaşının evində axtarış aparılan vaxt paralel olaraq atasının evində də axtarış aparılıb. Yəni, vəkilsiz formada evdə axtarış aparıldı. Yəni, heç birimiz içəri, yəni mən özüm içəridə deyiləm, ya vəkil yoxdur tək. Yəni, eyni zamanda bizim ata-anamın yaşadığı evdə də hal-hazırdır. Yəni, eyni vaxtda, bərabər bir saatda ata-anamın evində də axtarış aparılıb. Yəni, onlarla biz əlaqəmiz yox idi. Zəng eləyirik, telefonumuza cavab vermirlər. Bacım həyətdə orada gözləyirdi, içəri buraxmırdılar. Yəni, indi məlumat verdi bacım ki, artıq onlar da yığışlanıb getdilər. Anar Məmmədli Azərbaycanda seçki hüququ sahəsində ixtisaslaşmış qeyri-hökumət təşkilatının rəhbəridir. O, seçkilərlə bağlı tənqidi hesabatların müəllifidir. Məmmədli, ATƏT-in Demokratik Təhsilatlar və İnsan Haqları Bürosunun Beynəlxalq Seçki Monitoring Missiyasının tərkibində bir neçə ölkədə müşahidə aparıb. Məmmədli bu il fevralın 20-sində ölkədə vətəndaş azadlıqlarının ictimai İştirakçılığın təmin olunması və ətraf mühitdə ədalətin bərqərar olunması təşəbbüsü ilə təsis edilən COP29 ədalət mühiti təşəbbüsünün təsisçilərindəndir. Son zamanlar hökumət yönümlü hesab edilən medialarda həmçinin Rusiyanın Sputnik Azərbaycan saytında Anar Məmmədli də daxil olmaqla bir sıra şəxslər barədə ittiham edici məqalələr dərc edilib.